Salam, hörmətli kanalımızın izləyicilərimiz. Bugün biz Xırdalan şəhərinin mərkəzində 8 mərtəbəli yeni tikilən binanın 7-ci mərtəbəsində ümumi sahəsi 45 kvadrat olan təmiz bir otaqlı təmirli mənzil təqdim edirik. Gördüyünüz dəhliz idi, belə bir dəhlizimiz var. Burada giriş qapısını görürsünüz. Metlaq olan hissələr hamısı isti döşəmədi. Sol tərəfdə sanitar qovşağımız. Qiyməti çox gözəl, ucuz qiymətdir. Cəmi 54 min manatadır. Su qaz işıq var, lifli binadır. Yeni tikilib, kombi xətləri çəkilib. Döşəmə laminatdır, divarlar dekora boylarla işlənib. İşıqlı mənzildir. Orijinal bir otaqlıdır. Geniş həyəti var, yeraltı dayanacağı var. Burada isə mətbəximiz yerləşir. Mətbəxin qabağından balkona çıxışdır. Məktəbə yaxın, icraya yaxın bir yerdə yerləşir. Mənzil haqqında ətraflı məlumat üçün elanın altında bizim telefon nömrələri qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Sizi maraqlandıran bütün suallara cavab veriləcək. Bugünə bu qədər. Sağ olun.